Yunan-Roma sərbəst və qadın güləşi üzrə millilərimiz Göygöldə təlim məşq toplanışını davam etdirir. Məşqlərin əsas məqsədi dağlıq iqlimdə fiziki hazırlığın yüksəldilməsidir. Bu məqsədlə Amerika Birləşmiş Ştatlarından fiziki hazırlıq üzrə mütəxəssis Mark Alan Filippi ölkəmizə dəvət olunub. Güləşçilərimiz Amerikalı mütəxəssisin nəzarəti altında fiziki yükləmələrlə məşqləri davam etdirir. Xatırladaq ki, komandalarımız qarşıdan gələn iki mühüm yarışa hazırlaşırlar. Güləşçilərimiz aprelin 19-dan 25-nə dək Polşanın paytaxtı Varşavada keçiriləcək Avropa çempionatı, həmçinin mayın 6-dan 9-una dək Bolqarıstanın paytaxtı Sofiyada təşkil olunacaq Dünya Olimpiya Təsvifat Turnirində qüvvələrini sınayacaqlar.